Son zamanlarda açıq-saçıq fotoları ilə diqqətləri üzərinə çəkməyi bacaran müğənni Kamalə Qaramollayeva yeni paylaşım edib. İfası Instagram səhifəsində qısa şortikdə olan fotolarını izləyiciləri ilə bölüşüb. Qaramollayeva fotoya bu sözləri qeyd edib. Zərif görünmək üçün yeni geyimə ehtiyac yoxdur. Əgər sən zərifsənsə, onsuz da elə görünəcəksən. Foto qısa müddət ərzində izləyicilər tərəfindən çox bəyənilib. Onlar ifaçının ideal bədən quruluşunun olduğunu bildirərək onu tərif yağışına tutublar.